Avtomobil əmsillərə ünvanlanır bu. Bilmirəm, necə reaksiya verəcəksiniz, yenə necə münasibət bəsləyəcəksiniz. Amma bilirəm, səmimi insansız, dürüst insansız, mərd insansız. O şəxsi tanıyırsınız. Oğulcan, Allah. Gəlmişsiniz, Ənüşrəvan müəllim, Ənüşrəvan. Qəribə adınız var. Keyfiniz necədir? Səs... Biraz daha əla oldu. Gözəl sənətkarlarımızı gördük. Kimdir, dostlar, qonaqlar? Tanıyırlar, qəşəng tanıyırlar. Avtandil müəllimin doğma qardaşıdır. Amma mən indiyə qədər bilmirdim ki, Avtandil müəllim sizin qardaşınız qarmoni ifaçısıdır. Çox gözəl həmdir. Bilirəm, mənim xətrimdən çıxmayacaq. İki qardaş əyləşdin orada. Olar mı? Gələn dəfəyə onu salam. Bugün bir özün göstərsin, yaxşı-yaxşı. O göstərəcək, ona mən imkan verəcəm. Amma siz xırda bir balaza müşayiətin, sonra gəlin əyləşin. Başlayın. Gəlib, prodüser qulağıma deyir ki, Avtandil müəllim sizin sözünüzə qulaq asar, nəsə oturmaq istəmir. Deyirəm, niyə oturmaq istəmir? Oturacaq, burada nə var ki? İki qardaş yan-yana qəşəng bir harikalar yaradacaq, türklər demişkən. Xırda bir balaca, gəzişin, bir-birinizə pas ötürün, xahiş edərdim. Ekran qarşısında olan tamaşaçılar üçün işləyirik də biz. Böyük sənətkarımızı alqışlayaq. Avtandil müəllimi var olsun.